Azərbaycan üç tərəfli bəyanata sadiqdir və onun heç bir müddəasını pozmayıb. Müdafiə Nazirliyinin açıqlamasında Rusiya Müdafiə Nazirliyinin bir tərəfli açıqlaması ilə bağlı təəssüflü ifadə olunur. Bildirilir ki, Ermənistan ordusunun qalıqlarının və qeyri-qanuni erməni silahlı dəstələrinin Azərbaycan ərazilərindən tam olaraq çıxarılması indiyə qədər icra edilməyib. Buna görə bəyanatın müddəalarını pozan Azərbaycan deyil, məhz Ermənistandır. Siyasi şərhçilər bildirirlər ki, Qarabağda baş veren gerginliğin əsas səbəbkarı Ermənistanla beraber həm də Rusiyanın sülhməramlı kontingentidir. Çünki üç tərəfli bəyanatın şərtlərini Ermənistan yerinə yetirməyib, Rusiya tərəfi isə buna nəzarət etməyib. 10 noyabr bəyanatına bugünə qədər Rusiya Federasiyası Ermənistan kobudcasına pozur, yerinə də yetirmir. Rusiya Federasiyası bugündən sonra da hər hansı Azərbaycanın qarşı addım atacaqsa sərt dilindən cavab verilməlidir. Və oradakı qeyri-qanuni silahlı birləşmələr də oradan çıxarılmalıdır. Qəsdən saxlayıb orada. Ona görə də buna qarşı tədbir görülməlidir. Rusiya Federasiyasının oradakı o sülhməramlı əsgərə deyək. Bizə qarşı hər hansı bir oyun oynaya bilər, bizi təxribata çəkə bilər. Ona görə diqqətlə ayıq-sayıq olmalıyıq.